yazar Mehbarə Muxtar qızının İlqar Ağdamlıya həsr elədiyi şeiri səsləndirir. Qarabağlıyam, mən bu elin, bu torpağın oğluyam. Haqqın tərəfdarı, haqq yolundayım. Dost yolunda can verməyə hazıram, Ağdamlı balası, Qarabağlıyam. İlqaram, dostluğa çox vəfalıyam. Vətənimə, torpağıma bağlıyam. Sözümdə hər zaman dürüst, doğruyam. Şairlər diyarı, Qarabağlıyam. Bu torpaq mərd oğullar yetişdirən, neçə igidin şəhid verən, düşmənin önündə diz çökdürən, əyilməz vüqarlı Qarabağlıyam. Bura Natavan Vaqifin diyarıdır. Allah verdi Raquf tək mərdi vardır. Murov dağda bu igid qəhrəmandır, igidlər diyarı Qarabağlıyam. Heyran edib hər kəsi xanın səsi, oxuyanına Qarabağ şikəstəsi, Qədir Rüstəmovun yanıqlı səsi, Muğamat oylağı Qarabağlıyam, Muğamat oylağı Qarabağlıyam.